Astara ve Lerik dağlarından yığılan bu bal bir çox xəstəliklərin dərmanıdır. Arıçəkbərin zəhmətli yığdığı balı evinizə gətiririk. 3 kiloqram alana 1 kiloqram hədiyyə. Ekrandakı nömrəyə zəng edərək sifariş verin. Çatdırılma pulsuzdur. Ermənistanın Qeqarkünik, yəni Kəlbəcər vilayətinin sərhəd ərazisində yerləşən külək elektrik stansiyası Azərbaycanın nəzarətinə keçib. Publika.az Ermənistan kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə hüquq müdafiəçisi Armin Tatoyan məlumat verib. O bildirib ki, sözü gedən 200 hektarlıq ərazi hökumət tərəfindən biznesmenə 30 il müddətinə icarəyə verilmişdi. Sonradan Kadastr Komitəsində iş adamının torpaq sahəsi almaq hüququ qeydiyyata alınıb. 2018-ci ildə isə şirkət elektrik enerjisi istehsal etmək üçün lisenziya almışdı. Ancaq 25 noyabrdan sonra Azərbaycan Silahlı Qüvvələri bu ərazilərə gəlib və şirkət fəaliyyətini dayandırmağı tələb ediblər. Fevralın 4-də Füzuli rayon sakini Şahin Quliyev Füzuli rayon polis şöbəsinə müraciət edərək, qardaşı Mehman Quliyevin rayon sakinləri İlqar Əhmədovun və Müstəqim Ələsgərovun itkin düşmələri barədə məlumat verib. Cəbrayıl rayon prokurorluğun redaktor nöqtaza verilən məlumatına görə, aparılmış ilkin araşdırmalarla fevralın 7-sində İlqar Əhmədova məxsus VAZ-2106 markalı 99NH623 dövlət qeydiyyat nişanlı avtomobilin Cəbrayıl rayonunun işğalından azad edilmiş. Nüzgar kendi ərazisində tank əleyhinə minəyə düşərək partlaması müəyyən olunub. Faktla bağlı rayon prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə keçirilən baxış zamanı həmin ərazidə 1988-ci il təvəllüdlü Mehman Quliyevin meydi aşkar edilib. Hazırda digər şəxslərin yerinin müəyyən edilməsi istiqamətində zəruri tədbirlərin həyata keçirilməsi davam etdirilir. Onun nəinki bugün, hər gün doğum günüdür. Çünki Azərbaycanda hər gün Mübariz İbrahimovlar doğulur və həmin doğulan uşaqlar da gedib Qarabağ aldılar. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu millət vəkili Aqil Abbas, milli qəhrəman Mübariz İbrahimovun doğum günü haqqında danışarkən deyib. O, Mübariz İbrahimovun bizə dərs keçdiyini bildirib. Mübarizin yeri 5-də olsun. Bu dəqiqə mən Axdamdan bir neçə kilometr aralıdayım, çay içirəm. Mübariz İbrahimovun haqqında heç nə demək olmaz. Mübariz bu millətə dərs keçdi və həmin dərsin hesabında da biz Qarabağ aldıq. Onun nəinki bugün, hər gün doğum günüdür. Çünki Azərbaycanda hər gün Mübariz İbrahimovlar doğulur və həmin doğulan uşaqlar da gedib Qarabağ aldılar. Yəni bir gün ola bilməz ki, o doğulsun. İlin 365 günü Mübariz İbrahimov doğulur. Türkiyənin paytaxtı Ankara'da Prezident Rəcəb Tayyip Erdoğan'ın plakatını naməlum şəxs yandırmağa cəhd edib. Axar.az xəbər verir ki, yaxınlıqdakı sakinlərin polisə məlumatından sonra həmin vətəndaş dərhal saxlanılıb. Onun 26 yaşlı Halis adlı şəxs olduğu müəyyən edilib. İlkin araşdırma zamanı məlum olub ki, o narkotik asıllığında nəziyyət çəkir. Faktla bağlı araşdırmalara başlanılıb. Son günlər sosial şəbəkələrdə, eləcə də bir sıra kütləvi informasiya vasitələrində Bakı metropolitenində sərnişin daşıma fəaliyyətinin fevral ayının 15-də bərpa olunması ilə bağlı həqiqətə uyğun olmayan məlumatlar yayılır. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyətindən Pravda.az-a verilən məlumatda bildirilir ki, bununla əlaqədar Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargah hələ heç bir qərar verməyib. Məlumat üçün onu da əlavə edirik ki, xüsusi karantin rejiminin tətbiq edildiyi pandemiya dövründə Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti yalnız Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlar əsasında tənzimlənir. Bakı metropoliteni Qapalı Səhmdar Cəmiyyəti kütləvi informasiya vasitələrində bununla bağlı məlumatları yayarkən həmçinin geniş ictimaiyyətdən yalnız rəsmi mənbələr məlumatına istinad etmələrini xahiş edir. Prezident İlham Əliyevin Azərbaycan televiziyasına müsahibəsində bir qrup məmur haqqında dediyi iradlar Azərbaycan xalqı tərəfindən böyük razılıqla qarşılandı. Xalq 44 günlük müharibədə Ali Baş Komandanın düşmənə və onun havadarlarına qarşı göstərdiyi qətiyyəti necə hərarətlə müdafiə etmişdirsə, öz rəhbəri ilə necə birlik və həmrəli nümayiş etdirmişdirsə, post-müharibə dövründə də cənab prezidentdən məmurlara qarşı həmin sərt münasibəti gözləməkdə idi. Bu da təbii idi, müharibədə qazanılan möhtəşəm qələbə
hər hansı məmurun marağına və məsuliyyətsizliyinə qurban verilə bilməzdi. Bunu nə qalib dövlətin qalib xalqı qəbul edərdi, nə də qalib xalqın qalib prezidenti qəbul etdi. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu fikirləri Milli Məclisin deputatı Əziz Ələkbərli son günlər dövlət büdcəsini talanmaqda, vəzifi saxtakarlığında, rüşvət almaqda və başqa cinayətlərdə iddiam olunaraq həbs edilən keçmiş məmurlardan danışarkən deyib. Əziz Ələkbərli bildirib ki, ölkə başçısının sonuncu mesajlarında söhbət təkcə Şuşada özü üçün iqamətgah tikmək istəyən nazirlərdən getmir. Cənab prezident onların dərsini verdi, dərsini alanlar aldı. Almayanlar yəqin ki, yaxınlarda imtihandan kəsiləcəklər. Əziz Ələkbərli təəssüflə vurğulayıb ki, bugün hələ də ölkədə gedən islahatların 44 günlük müharibənin yaratdığı yeni reallıqların mahiyyətini, dövlət idarəçiliyinə yeni yanaşma, yeni model gətirdiyini dərk etməyən, dərk edə bilməyən, hələ də öz köhnə fleytasında köhnə havasını çalmaqda davam edən, pandemiyanın yaratdığı məhdudiyyətləri bəhanə gətirib, vətəndaşları qəbul etməyən, onları dinləməyən, hətta şəhid ailələrinin, qazilərinin, müharibə iştirakçılarının problemlərinə barmaq arası yanaşan, kabinetindəki yumşaq kreslosunda xumarlanmağa üstünlük verən məmurlar var. Halbuki bugün vəzifə kürsüsündə əyləşən məmur hər gün, hər saat özünə sual verməlidir. Mən bugün torpaqlarımızın işğaldan azad edilməsi üçün canından, qanından keçən şəhid ailələrinin, qazilərin, müharibə iştirakçılarının, onların yetirən bu xalqın hansı problemini həll edə bildim. Məmurlar cənab prezidentin məmur xalqın xidmətçisidir cümləsini idarələrin girişində, kabinetlərində gözlərinin önündə asmalıdırlar ki və bilməlidirlər ki, Azərbaycan vətəndaşları yersiz qıcıqlandıran onların dövlət aparatına etimadını azaldan heç bir hərəkət cavabsız, cəzasız qalmayacaq. Məmurlar elə güman etməsinlər ki, dəmir yumruq ancaq ermənilər üçündür. Bu dəmir yumruq hər an vətənimizə və vətəndaşımıza layiqincə xidmət etməyən, bununla da dövlətimizə və dövlətçiliyimizə xəyanət etmiş sayılan hər bir məmurun da başına enə bilər, enməlidir və enəcəkdir. Həmişə olduğu kimi bu məsələdə xalq öz prezidentinin yanındadır. Xalqın öz prezidentinə inamı tamdır. Fransız jurnalistlərindən ibarət nümayəndə heyəti ilə bağlı məsələdən sonra Qarabağdakı Rusiya sülh məramlı kontingentinin komandiri Rüstəm Muradov Ermənistan Müdafiə Naziri və Qarşı Karatunyana bir məktub yollayıb. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu haqda Ermənistanın Vatikandakı keçmiş səfiri Mikail Minasyan Telegram kanalında yazıb. Məktubun məzmunu ondan ibarətdir ki, yalnız Ermənistan və Rusiya vətəndaşları Laçın dəhlizindən keçərək Ermənistandan Qarabağa gedə bilərlər. Qarabağı ziyarət etmək üçün digər ölkələrin vətəndaşlarının Azərbaycandan icazə alması lazımdır. Ermənistanın günah keçisi statusunu təsdiqlədiyi və bu vəziyyətdən çıxış yolu barədə düşünmədiyi açıqdır. Ermənistan Xarici İşlər Nazirliyinin bu mövzuda susması bunun əyani təsdiqidir, deyə Minasyan əlavə edib. Xatırladaq ki, Minasyan dünən fevralın 6-sında yaydığı məlumata görə bu günlərdə Rusiya sülh məramları Ermənistandan Azərbaycan ərazisinə keçməyə cəhd edən bir qrup fransız jurnalisti Laçın rayonu ilə sərhəd məntəqəsində saxlayaraq Xankəndinə getmələrinə icazə verməyib. Əslində Ermənistan və Rusiya vətəndaşlarının Azərbaycan dövlətinin icazəsi olmadan Qarabağa gəlməsi də ölkəmizin suverenliyinin təhdididir. İranın Azərbaycandakı səfiri Abbas Musəvi, İngiltərənin ölkəmizdəki səfiri James Sharp'ın Araz çayının sahilində paylaşdığı Salam İran tweetinə cavab verib. Yeni Sabah Nöqtəsi xəbər verir ki, Musəvi özünün Twitter hesabında İngiltərə səfirinə İrandan salam cavabını yazıb. James Sharp'la Musəvinin sosial şəbəkə hesabında salamlaşması İranda müxtəlif reaksiyalara səbəb olub. Sosial şəbəkənin İran segmentinin istifadəçiləri İngilis diplomatın paylaşımını ölkələrin ərazi bütövlüyünə yönəlmiş üst örtülü mesaj kimi qəbul ediblər. Buna görə də bir sıra İranlı sosial şəbəkə istifadəçiləri yumuşaq cavabına görə İranın Azərbaycandakı səfirini qınayıblar. Onlar səfirin İran Xarici İşlər Nazirinin müavini olduğu, dövrdəki mövqeyindən fərqli mövqe sərgilədiyini, danışıq və davranış dəyişildiyini yazıblar. İran səfiri bu reaksiyalara ikinci tweetlə cavab verib. Narahat olmayan, bütün və güclü İranın parçalanmasını heç vaxt heç yuxularında da görə bilməyəcəklər. Qeyd edək ki, xarici ölkələrin Azərbaycandakı səfirləri və diplomatik korpusların nümayəndələri fevral ayının 6-sında işğaldan azad edilmiş ərazilərə səfər ediblər. İkinci dəfə baş tutan səfərə İran səfiri qatılmayıb. Diplomatik nümayəndələrin tərkibində işğaldan azad edilmiş Cəbrəl rayonuna səfər edən İngiltərənin Azərbaycandakı səfiri James Sharp Araz çayının şəklini paylaşaraq sosial şəbəkə hesabında Salam İran yazmışdı.